Kanalıma hoş geldiniz. Bugün hündüşka ətindən çox ləzzətli, çox gözəl kotlet hazırlayacağım. Hər gününüz, hər saatiniz, hər dəqiqəniz xeyirli olsun, gözəl xanımlar. Bugün hündüşka ətindən kotlet hazırlayacağım. Hündüşkanın ət hissəsindən, yəni sinə ətindən, bir də budunun kök hissəsində ət olur, o hissəsindən kəsib. Hər dəfə hündüşka pişirdikcə belə kəsib saxlayıram. Bunu ancaq kotlet, dolma da pişirmək olar. İndi bu dəfə kotlet pişirim, bir dəfə də dolma pişirərəm. Hündüşkanın ətini təmiz yumuşam. Bir neçə saat soyuq suda saxlayıram ki, içərisində olan qan təmiz çıxsın. Yəni, ətin rəngi tam ağappaq olana qədər suyunu tez-tez dəyişirəm. Daha sonra süzənə qoyuram, tam suyu süzməlidir, sulu qalmamalıdır. Sonra da ət maşınından keçirirəm. Sonra kartoşkanı yuyub, soyub təmizlədiyim kartoşkanı ət maşınından keçirmişəm. Daha sonra çörəyi soyuq suda qoymuşam, istatmışam. Soğanı təmiz yuyumuşam, soymuşam. Onu da ət maşınından soğanı da, çörəyi də, kartoşkanı da ətdə keçirmişəm. İndi ətimizin üzərinə duzunu əlavə eləyəcəm. Ətin duzunu tökdükdən sonra istiotunu da əlavə edirəm. İstiotunu da tökdükdən sonra yaxşı qarışdırıram. Ət, kartoşka, soğan, çörək bir-birinə yaxşı qarışsın. Bəzi xanımlar görürsən ki, yazır ki, siz ətə bu qədər kartoşka, soğan, çörək vurursunuz ki, daha kotletiniz çox olsun. Xeyr, xanımlar. Bunları vurduqda kotletimiz daha ləzzətli, dadlı olur. Teyxə ətlə bişən kotletin dadı olmaz. O həm bərk olar, həm də o türklədiyim şey köftə olar. Əti belə qarışdırdıqdan sonra soyuducuda yarım saat saxlasanız daha gözəl olar. Saxlamasanız da olar, ancaq saxlasanız daha yaxşı olar. Kotletlərinizin onda forması da, həm də dadı da gözəl olacaq. Soyuducuda saxladığım, yarım saat saxladığım əti soyuducudan çıxartmışam. İndi kotletləri qızardacam. Qavanozun üzərinə qoyuram, üzərinə duryaq da əlavə edirəm. Qarışdırdığım bu ətdən əlimin içi tutan qədər ət götürürəm. Kotlet hazırlayıram. Xanımlar, belə bir şəkil, yəni kotlet şəkli verirəm və qızmış yağını içərisinə düzürəm. Qalan ətləri də eyni qaydada düzəldib, yağın içərisinə düzəcəm. Təkərli hazırlayıb çəkmək çətin deyil, ancaq yenə də hazırlayıb çəkdim. Baxın, bu şəkildə bütün ətləri bu şəkildə kotlet şəkili verib, tam qızarana qədər qızardacam. Baxın, xanımlar, tam qızarmayınca çevirməyin. Çünki hündüşka toyuq əti biraz kövrək olduğu üçün, biz tez çevirsək kotletimiz dağılar. Ona görə də gözləyin, biraz qızarsın, daha sonra çevirərsiniz. Mən nə içinə yumurta vurmuram, nə suxarik vurmuram, heç bir şey. Gördüyünüz kimi də bir damcı nə kəp yoxdur, nə də dağılmıyıq. Kotletlərimiz artıq qızardığı üçün çevirə bilərik. Mən kotletin içinə nə yumurta, yenə təkrar edirəm, nə suxarik, heç nə vurmuram. Çox gözəl şəkildə də dağılmadan hazırlaya bilirəm. Artıq kotletlərimiz bişib hazırdır. Gördüyünüz kimi pişmiş kotletləri yağın içərisindən çıxardıram. Gördüyünüz kimi necə gözəl kotletlər hazırdır. Artıq kotletlərimiz bişib hazırdır. Yağın içərisindən çıxardıram. Qızarmış kotletləri isti-isti süfrəyə verirəm. Hazırlayıb dadan hər kəsə nuş olsun.